Bolşevizm və Stalin repressiyası elimizdən kimləri qopartdı? Bir millətin beynini qazıdı, bir torpağın yaddaşını boşaltdı. Milləti var edən mədəniyyətdir, mədəniyyəti qoruyan sənət. Bakının qurtuluşu ilə Cümhuriyyət mədəniyyəti qorudu, inkişafına çalışdı. Bakının süqutu ilə Bolşevizm mədəniyyətimizin yolunu tıxadı, xalqın dəyərlərini sildi. Bayraq enərkən Ümmü Gülsümün ahı buna idi. Artıq sözün gücdən düşdüyünü, gücün sözdən daha dəyərli olacağını bildiyi üçün müstəqil olmayan dövlətin öz mədəniyyəti, öz ağlı, öz sənəti, öz sözü, öz ruhu olmaz. Ümmü Gülsümün repressiyası ruhun repressiyası idi. Cümhuriyyəti quranların ruhunun, Cümhuriyyəti qorumaq üçün türk qanını daşıdıqlarını yada salan, savaşa çağıran, istiqlala hayqıran şairin ruhunun repressiyası. Ümmü Gülsüm Sadıqzadənin qala xatirələrini, məktublarını oxuduqdan sonra aydın bir ailənin, aydın bir nəslin hansı əzablar çəkdiyinin, bir ananın nələrə qatlaşdığının, yurdunun hürriyyətini istəyən, milli kimliyi, türk olmağı ilə fəxr edən və bunu dilə gətirən bir şairin necə cəzalandırıldığının, nələr yaşadığının şahid olmaq olur. Ümmü Gülsümün vətən sevgisini işgəncələrə məruz qaldığı, həbsxanada yazdığı şeirindən görmək olur. Ey gözəl vətənim, eşqinlə sənin, gözlərim yaşardı, dilim titrədi. Vətən eşqi ilə yaşayanlara, yaşadanlara və yaşatmaq üçün can atanlara hörmətlə.